DQDK imtahanın nəticələrini açıqladıqdan sonra çox təəssüf ki, abituriyentlərin arasında özünə qəsd edənlər də oldu. Halbuki heç bir imtahan insan həyatı qədər önəmli deyil. Ancaq buna rəğmen bu il ölkəmizdə ən azı 2 abituriyent intihar yolunu seçdi. Biri Qəhrəmanova Biqya xanım, 97-ci il təvəllüdlü, digər isə 98-ci il təvəllüdlü olan Ruhin Bədəlov. Cəmi 17-18 yaşlı olan bu yeni yetmələrin imtihana görə belə etmələrinin səbəbi nədir və bu vəziyyətdən çıxış yolu necədir? Əsas təbii ki, burada səbəb oldu ki, TQDK imtihanı, yəni insanların həyatında bir dəfə girəcəyi imtihan onun bütün gələcək həyatına birə-bir təsir edir. Bu qədər birə-bir təsir edən imtihandır və ona görə valideynlərin və yaxud da digər şəxslərin də o uşaqlar üzərində baskısı ki, onların qabaqdakı həyatı bu imtihandan bu qədər asılıdır. Onlar bu qədər stres altına düşürlər, nəticədə o imtihanı uğurla başa vura bilməyəndə intihara başvururlar. Məncə Azərbaycanda yəni bunun olmasının səbəb yəni valideynin yəni uşağa elədiyi baskıdır. Yəni valideynlər uşağın üzərinə elə bir yük qoyurlar. Yəni sən bunu eləməsən, bu sənin üçün son həddir. Yəni universitetə girmək onlar üçün bir idealdır. Əgər ideal olmasa, onlar öz həyatları onlar üçün bitmiş sayılır. Valideynlər öz uşaqları ilə təbliğat aparmalıdırlar. Yəni bu dünyanın axırı deyil. Kimin biliyi var girir, kimin biliyi yoxdur. Başqa bir sənətlə məşğul olsunlar. Özünə uyğun bir sənət tapsınlar. Hökmən deyil ki, ali təhsildə oxuyasan. Buna gətirib çıxaran səbəb valideyn təsiridir və uşağın özünün psixologiyası aşağı zəifdir. Mən sözümdə ən çox elə valideynə aid edirəm, yəni ki, valideynlər daha çox sıxırlar deyə, yəni uşaq axırda eləməyə məcbur qalır. Yəni belə bir şey, qısa. Bəs sizcə nə etmək lazımdır ki, belə hallar az olsun? Həyat qədər önəm verilməməlidir, yəni təhsilə, yəni. Bəzən valideynlər olur, deyir, yəni savadsız yaşamaqdansa yaşama, belə bir söz işlədilər, yəni onu işlətməsələr daha yaxşıdır. Psixoloq Vəfa xanımda valideynlər və ətraf mühitin təsirindən danışdı. Ən çox istifadə etdikləri sözlər canım qurtaracaqdır. Nədən can qurtaracaqdır? Valideynlərin təzyiqindən, qohumların mənasız zənglərindən, itmiş, illərdir yox tapılmayan qohumların imtahan qabağı zəng vurub, sənin bugün qızın və ya oğlun imtahan verirdi, necə oldu sualından, qonşuların baxışından, müəllimlərin hə sən məni doğrultdun deməyindən və hətta bəzən valideynlər onun o potensialının, yəni o maksimumun yetəcəyindən daha artıq bir nəticə istədiklərindən və onların sanki o yükü onun boyuna qoyduqlarından nəticə aşağı olduğu təqdirdə həmən insanı uğursuz və sanki həyatda artıq işi, missiyasını bitirmiş, artıq yararsız, cəmiyyətə heç bir faydası olmayan bir insan kimi qələmə verilir. İmtahanlar önəmlidir, ancaq həmsöhbətimizin dediyi kimi həyat qədər önəm verilməməlidir.